Dekabr ayının ilk 10 günlüğündən ölkə ərazisində qış fəslinə uyğun sinoptik proseslər müşahidə edilir. Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva bildirib ki, ölkədə tutqun buludlu soyuq hava şəraiti üstünlük təşkil edir. Keçən ili müvafiq dövründə havanın temperaturu xeyli yüksək olub. Cəmi 2 gün yağış qeyd alınıb. Bu il mərkəzi Rusiyanı əhatə edən çox soyuq Sibir antisiklonunun cənub-şərqə hərəkəti ölkəmizdə də hava şəraitinə öz təsirini göstərib. Temperaturun iqlim norması ilə müqayisədə 4,7 dərəcəyə də yenməsinə səbəb olub. Atmosfer təzyiqi 777 mm civə sütunu olub ki, bu da normadan xeyli yüksəkdir. Xidmət rəisi qeyd edib ki, bu müddət ərzində Bakıda və Abşeron yarımadasında ən soyuq gün dekabrın 5-də qeyd alınıb. Havanın minimal temperaturu 2 dərəcəyə də isti, Şahdağda isə 17 dərəcəyə də şaxta olub. Müqayisə üçün qeyd edək ki, son illərin müşahidə məlumatlarına əsasən Bakıda və Abşeron yarımadasında dekabr ayı ərzində havanın minimal temperaturu 2016-cı ildə 4,2 dərəcə şaxta olub. Dekabr ayının ötən 8 gün ərzində artıq bəzi rayonlarda yağıntının miqdarı hətta aylıq normanı aşıb. Tovuzda 146%, Beyləqanda 108%, Lerikdə 100% təşkil edib. Bakıda və Abşeron yarımadasında 16 mm yağıntı düşüb. Bu da yarım aylıq normaya yaxındır. Düşən yağıntının miqdarı Qazax-Gəncə zonasında 83%-ə də, Daşkəsən-Gədəbəydə 90%, Balakən-Şəki zonasında 65%-ə də, Quba-Xaçmazda 70%-ə də, Mərkəzi Aran rayonlarında 66-90%, Lənkəran-Astara zonasında aylıq normanın 73%-nə dək olub. Tağıyevanın sözlərinə görə dağlıq və dağətəyə ərazilərdə qar yağıb, dayanıqlı qar örtüyü əmələ gəlib. Qar örtüyünün maksimal hündürlüyü dekabrın 7-sində Daşkəsəndə 13 cm, Şuşada 15 cm, Altağazda 11 cm, Laçın, Xocavənd, Kəlbəcər və Göygöldə 10 cm, Şəkidə 8 cm, Qaxda 6, Lerikdə 5, Gədəbəy, Qubada 3 cm, Ağdərə, Şamaxı, Şaxda, Qırız, Xaltanda 2 cm, Qusar, Yardımlı, İsmaillı, Qobustanda 1 cm olub. Həftənin sonuna dək paytaxtda tutqun, ara bir yağıntılı və soyuq hava şəraitinin davam edəcəyi gözlənilir. Ölkənin əsasən şərq rayonları hazırda Qazaxıstanın soyuq antisiklonunun təsiri altında olacaq. Buna görə də hava şəraiti tutqun, fasilələrlə yağıntılı keçəcək.